xalq musiqisi folklorun, o cümlədən Azərbaycan folklorunun əsas qollarından, istiqamətlərindən biridir. Azərbaycan folklorunu öyrənəndə xalq musiqisini öyrənmədən ötüşmək qeyri-mümkündür. Heç təsadüfi deyil ki, Azərbaycan Milli Elmlər Akademiyasının folklor institutunda müxtəlif qurumlarla bir sırada birbaşa xalq musiqisini öyrənən qurumlar da var. Məsələn, bizim institutda, yəni folklor institutunda ayrıca musiqi folkloru şöbəsi var. Ayrıca aşıq yaradıcılığı şöbəsi var. Və ayrıca folklor studiyası var. Folklor studiyasının nəzdində ayrıca haqqında indi danışmaq istədiyimiz İS folklor ansamblı var. Çərşənbəniz mübarək olsun. Bugün İS ansamblı Gözəl Məkəlovan Qoy Mərkəzində 3-cü çərşənbəmiz, yer çərşənbəsində çox gözəl bir repertuarla çıxış edəcək. İS folklor ansamblı məşhur bir ansambldır. O həmin ansambldır ki, vaxtilə onun tərkibində bizim tanınmış xanəndəmiz Mələk xanım Eyübova çalışıb. Vaxtilə bu ansamblda Aşıq Fəzail Miskinli çalışıb, Aşıq Neymət Qasımlı çalışıb. Bugünün özündə ansamblda Respublikanın əməkdar artisti Nuriyə Hüseynova çalışır ki, bu ansamblın rəhbəridir və çox böyük uğurla bu ansambla rəhbərlik eləyir. Bizim bu ansamblda bugün, yəni İS folklor ansamblında Şəbnəm Tapdıq, Solmaz Kosayeva, Həlimət Məmmədova, Noruz Noruzlu, Aşur Adgözəlov kimi müğənnilər çalışır. Çox gözəl ifaçılar musiqi alətlərində, xalq musiqi alətlərində çox gözəl ifası ilə tanınan bizim ifaçı sənətkarlar çalışır. Bizim institutun tərkibində bu İS ansamblının xüsusi yeri nədən ibarətdir? Bu ansamblın xüsusi yeri ondan ibarətdir ki, biz bu ansambl vasitəsilə həmin adını çəkdiyi musiqi ilə bağlı aşıq yaradıcılığı şöbəsi ilə bir yerdə, musiqi folkloru şöbəsi ilə bir yerdə biz xalq musiqisinin ayrı-ayrı tərəflərini öyrənməyə çalışırıq. Yəni, biri var musiqinin nəzəri məsələləri, biri də var onun praktik təcrübə məsələləri. O təcrübə məsələlər məhz İS ansamblı vasitəsi ilə həyata keçirilir. Milli adət-ənənələrimizi söykənərək bu gözəl milli bayramımızı hər il olduğu kimi bu gündə qeyd eləməyə çalışırıq. Birazdan konsert başlayacaq. Deyim ki, konsert hamının verəcəyi konsert formatındadır. Yox, belə deyil. Tam fərqli bir konsertdir. Azərbaycan xalq mahnıları, qədim musiqilər və düşünürəm ki, gözəl bir konsert olacaq. Hər kəs razı qalacaq. İnşallah gələn bu zamana hamımız sağ-salamat yenidən gələk çataq və gözəl bayramımızı birlikdə yenidən qeyd edək. Tutaq ki, məsələn, bizim ayrı-ayrı bölgələrimizdən, o cümlədən arxiv materialları arasından unudulmaqda olan xalq musiqi nümunələri aşağı çıxarılır. O xalq musiqi nümunələrini nota köçürmək, onu canlı şəkildə ifa eləmək bizim institutun daxilində, tərkibində birbaşa İS ansamblının vasitəsi ilə həyata keçirilir. Tutaq ki, məsələn, deyək ki, ayrı-ayrı bölgələrimizdə istər Azərbaycan türklərinin, istər digər azsaylı xalqların musiqi nömrələri olur, rəngarəng, bir-birinə bənzər, bir-birinə bənzəməyən. O musiqi nömrələrini təzədəndən gəlib ifa eləyib, onun müəyyən nəzəri problemlərini öyrənmək yeri də İS ansamblı vasitəsi ilə həyata keçirilir. Yəni, folklor studiyası öz imkanlarından istifadə eləyir Azərbaycan musiqini video lenti almaq üçün həmin ifa prosesini ilk növbədə İS ansamblı vasitəsi ilə yazır, qeydə alır və bizim araşdırıcıların, alimlərin, sənətşünasların deməli ixtiyarına verir. Bizim Azərbaycan Milli Elmlər Akademiyasının folklor institutu orada deməli muğam mərkəzində, beynəlxalq muğam mərkəzində Noruz gəlir, yaz gəlir adı altında xüsusi bir konsert proqramı təqdim elədi. Və deyim ki, bu proqram tamaşaçıların çox böyük alqışına səbəb oldu, çox yüksək hüsn rəğbətlə qarşılandı konsert və biz belə qərara gəldik ki, bu konsert proqramını həm Azərbaycan musiqisini təbliğ eləmək, xalq musiqisini təbliğ eləmək baxımından
həm də ayrıca İrsa Ansamblını bir daha tamaşaçılara təqdim eləmək baxımından çox yaxşı olar ki, daha geniş auditoriyada televiziya vasitəsilə də təqdim olunsun. Və elə bilirəm ki, bu proqram bizim tamaşaçıların da, televiziya tamaşaçılarının da rəğbətinə səbəb olacaq. Rəğbətlə qarşılanacaq və mən bu yolda Azərbaycan xalq musiqisinin tanınması yolunda, bərpası, toplanması, öyrənilməsi yolunda İrsa Ansamblına yeni-yeni uğurlar arzulayıram. Çox hörmətli, çox dəyərli dostlar, hər birinizi bu möhtəşəm, gözəl salonda görməkdən çox məmnunuq. Xoş gəlib, səfalar gətirmişsiniz. Və bugün Yel Çərşənbəsini sizlərlə birlikdə qeyd edəcəyik. Bayramlar aydı, bayramlar bir-birinə qarışıb. Bütün xalqımıza, ölkəmizə, millətimizə hər zaman gözəl bayramların nəsib olmasını arzu edirik. Və əlbəttə ki, hər zaman içimizdə bir acı da var, hər zaman o acını yaşayırıq. Bu bizim Qarabağ dərdimiz, Qarabağ problemimizdir ki, arzu edərdik bu bayram şamları, bu bayram səmənləri, bu bayram tonqalları ulu, müqəddəs, o türk torpaqları olan Qarabağ torpaqlarımızda yansın. Və əlbəttə ki, həyat davam eləyir, hər zaman bayramlarımızı da qeyd edirik, tarix boyu belə olub. Acımız da olub, gözəl günlərimiz də olub, biz onları yaşaya-yaşaya gəlmişik. Bugün də yaşayırıq, sabah da yaşayacağıq. Sadəcə Allah bizə qüvvət versin, sağlam ruh versin, sağlam can versin. Ölkəmizə əmin-amanlıq, ruzu-bərəkət, sülh olsun, hər zaman onu istəmişik və bugün də onu istəyirik. Dəyərli dostlarımız, amma biz bugün bura sadəcə çərşənbəmizi qeyd etmək üçün yığılmışıq. Çərşənbəmiz mübarək olsun. Və sabah 8 Mart Qadınlar Bayramıdır. O gözəl gün münasibətlə tək qadınlarımızı deyil, bəylərimizi ürəkdən təbrik edirəm. Çünki qadın gülərsə, həyat, bəşəriyyət güləcək. Qadın gülməzsə, ağlayarsa, həyat demək ki, bitmişdir. Həyatın sonu yoxdur. Və bu münasibətlə elə o qadınların gözəlliyindən siz hər zaman ilham alıb yaşamışsınız. Və elə ona görə də ən çox sizləri ürəkdən təbrik edirəm. Bu gününüz mübarək olsun. Və üstəlik, mənim dəyərli bacım Qənirə xanım buradadırsa, əgər buradadırsa, mən onu təbrik eləmək istəyirəm. Bugün onun doğum günüdür, onu da ürəkdən təbrik eləyirəm. Bugün sizin önünüzdə çıxış edəcək gözəl bir ansambli sizlərə təqdim etmək istəyirəm. Azərbaycan Milli Elmlər Akademiyası Folklor İnstitutu olaraq və Beynəlxalq Muğam Mərkəzinin birgə layihəsi olan Novruz Gəlir, Yaz Gəlir adlı gözəl bir konsert proqramını sizlərə təqdim eləyəcəyik. Və bu konsertin iştirakçılarını sizlərə təqdim etmək istəyirəm. Əlbəttə ki, ansamblın bədi rəhbərimə, Nuriyyə xanım, sizin qarşınızdayam. Müşayiətçi olaraq istedadlı tar ifaçısı Mehman Mikayılovu dəvət edirəm səhniyə. İstedadlı kaman ifaçısı Ceyhun Muradovu dəvət edirəm səhniyə. Bas kamançada İfa edəcək Cahandar Mikayılov. Odda isə istedadlı musiqiçimiz Xəyal Cəbrayılov ifa edəcək. Balabanda Fətəliyev Araz ifa edəcək. Bastarda Yaqubov İlkin ifa edəcək. Kanunda Azərbaycan Respublikasının əməkdar artisti gözəl musiqiçimiz Təranə xanım Əliyeva ifa edəcək. Nağarada Sultan Əliyev, Davulda Eyvaz Həmidov və əlbəttə ki, ansamblimizin bir neçə salisləri var. İstedadlı, özünə məxsus, qeyri tərzdə, fərqli bir tərzdə ifalarını hər zaman təqdim ediblər. Onların bir-bir adlarını sizin üçün sadalayacağım və sizin hamınız onları çox gözəl tanıyırsınız. Savalan qrupundan belə tanıyırsınız. İstedadlı xanım,
çox gözəl qirayətçi, gözəl aktrisa və xüsusi özünə məxsus səs tembri olan Həlimət Sultanı dəvət edirəm. Öncədən sizin qarşınızda Dədə Qorqud kimi və hər il Novruz bayramında bizə ilk müjdəni verən Dədə Qorqud obrazı ilə sizin önünüzə gələn Novruz Novruzunu təqdim edirəm, buyursun. Ansamblin axsaqqalıdır Aşur müəllim. Biz ona axsaqqal kimi, atamız kimi, dayımız kimi, əmimiz kimi baxırıq. Hər zaman da onun hörmətini saxlayırıq və hər zaman da bizim aramızdadır, heç ona yaşlı da demirik. Hər zaman gənc kimi baxırıq, çünki ruhu gənc bir ruhdur. Hələ oxumaq istəyir, səhnəni də çox sevir, musiqini də çox sevir. Aşur müəllim Adı Gözəlovu dəvət edirəm. Və Azərbaycan Respublikasının əməkdar mədəniyyət işçisi, gözəl saz ifaçısı və siz illərcə onu tanıyırsınız. Mən də elə onun musiqiləri ilə böyümüşəm. Solmaz xanım Kösəyevanı dəvət edirəm. Buyurun. Və dəyərli dostlar, yenə də söylüyürəm. Çox təşəkkür edirəm bugün bu qiymətli vaxtınızı bizə həsr etdiniz və bu gözəl bayramı bizlərlə birlikdə yaşadığınız üçün hər birinizə can sağlığı arzu edirəm. Bolluca ruzi bərəkət arzu edirəm. Və ən gözəl şey dünyada can sağlığıdır. Hər birinizə ayrı-ayrılıqda can sağlığı arzu edirəm. Gününüz hər zaman belə gözəl konsertlərdə, gözəl məclislərdə, gözəl tədbirlərdə keçsin. Qəm-kədər sizlərdən uzaq olsun. Bayramınız mübarək olsun. Kış kurtarır, yaz gelir, hop hop hoparır. Gece gündüz saz gelir, hop hop hoparır. Cavan koca kız karı, hop hop hoparır. Düze müskü şamları, hop hop hoparır. Cavan koca kız karı, hop hop hoparır. Düze müskü şamları, hop hop hoparır. Gülə şadlana, hop hop hoparır. Tongal qurub atlana, hop hop hoparır. Sən bizə gəl, mən sizə, hop hop hoparır. Süfrəyə şamlar düzək, hop hop hoparır. Sən bizə gəl, mən sizə, hop hop hoparır. Süfrəyə şamlar düzək, hop hop hoparır. Qutarıb elləri borandan, qışdan, ayazdan, soyuqdan, qardan, yağışdan. Əməli saadət, tərifi dastan, bizə xoş gəlibdir Novruz bayramı. Zülmət gecələrdən qalmadı əsər, qisməti saadət, tərifi zəfər. Gecəni, gündüzü edib bərabər, bizə xoş gəlibdir. Novruz bayramı bizə xoş gəlibdir. Novruz bayramı.
Çalı yaşıq telli sazı, salamlansın könülü yazı. Çalı yaşıq telli sazı, salamlansın könülü yazı. Bülbüllerin hoş havazı, deyir yaz geldi, yaz geldi. Bülbüllerin hoş havazı, deyir yaz geldi, yaz geldi. Çəmənlərin şeh nəfəsi, çobanların tütəy səsi. Çəmənlərin şeh nəfəsi, çobanların tütəy səsi. Qaran quşlar gəlməsi, deyir yaz gəldi, yaz gəldi. Qaran quşlar gəlməsi, deyir yaz gəldi, yaz gəldi. Ömrümüzə bahar gəldi, könlümüzə bahar gəldi. Ömrümüzə bahar gəldi, könlümüzə bahar gəldi. Bahar gəldi, yaz gəldi, bahar gəldi, yaz gəldi. Təbiyyətə işvə gəldi, naz gəldi. Təbiyyətə işvə gəldi, naz gəldi. Yaşıldır uca dağlar, al geyinib bahçana bağlar. Yam yaşıldır uca dağlar, al geyinib bahçana bağlar. Saxımlana göy budaqlar, deyir yaz geldi, yaz geldi. Saxımlana göy budaqlar, deyir yaz geldi, yaz geldi. Ana torpaq cavallaşır, dağ çayları aşıb daşır. Ana torpaq cavallaşır, dağ çayları aşıb daşır. Qış bizimlə vidalaşır, deyir yaz gəldi, yaz gəldi. Qış bizimlə vidalaşır, deyir yaz gəldi, yaz gəldi. Ömrümüzə bahar gəldi, könlümüzə bahar gəldi. Könlümüzə bahar gəldi, bahar gəldi, yaz gəldi, bahar gəldi, yaz gəldi. Təbiyyətə işvə gəldi, naz gəldi. Təbiyyətə işvə gəldi, naz gəldi. Təbiyyətə işvə gəldi, naz gəldi. Yar, yar. Səslənsin telli sazın, səslənsin telli sazın. Canımı qurban eylərəm, bir belə tərdan gözələ. Al binən şirin gülən, dosta mehriban gözələ.
şu perişan gözene hasteyim yalvarırım hekimi doğman gözene hekimi doğman gözene hasteyim yalvarırım hekimi doğman gözene hekimi doğman gözene Gözel hanım cilvelenim, gözeller kansından gözel Gözelliği cem etmişsen, sular sonasından gözel Libas endama yanaşır, endam libasından gözel Kabiliyet merifet tapıp, ata yanasından gözel Gözelliği cem verimli, Halik-i Sübhan gözele Sübhan gözelim Gözelliği cem verimli Halik-i Sübhan gözene Halik-i Sübhan gözene Kolça kopuz götürüp elden ele, bekten bece ozan gezer. Er cömerdin, er nakesin, ozan bilir. El evinizde çalıp aydan, ozan olsun. Olsun. El evinizde çalıp aydan, ozan olsun. Olsun. Yaz geldi gülüm, söğütler altlara kölge saldı. Ben seni sevirem, söylediğini yarım, verdiğin vedeler harda kaldı. Özüne kurbanım, gözüne kurbanım, sözüne kurbanım yapma. Özüne kurbanım. Gözüne kurbanım, sözüne kurbanım yar. Verdiğin vedeye amel et barım, bir olsun arzumuz dileğimi. Dinle kalbimdeki isteği yar, bu bahar eyleyek tuyumuzu. Sözüne kurbanım, sözüne kurbanım ya. Özüne kurbanım, ama gözüne kurbanım, sözüne kurbanım ya. Özüne kurbanım, gözüne kurbanım, sözüne kurbanım ya. Özüne kurbanım, ama gözüne kurbanım.
məhəbbəti Əzab doluyor, çox riskli yollar var Məhəbbəti yayan əzab dolu Çox riskli yollar var Sənə necə könül verir Yarım yine
geldi Novruz'un sesi, yeri tuttu çilesi, bereket geldi size, çöle, çemene, düze, çöle, çemene, düze. Fatma hanım henası henası, Fatma hanım henası henası, eriş argaz yapası yapası, eriş argaz yapası yapası, bir elinde fonçası fonçası, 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 bir elinde fonçası fonçası. Göller sonası sonası, geldi göller sonası sonası, yetti renk boyası boyası, yetti renk boyası boyası, Fatma hanım küresi küresi, Fatma hanım cüresi cüresi, kumdarağı cahiresi cahiresi, kumdarağı cahiresi cahiresi, kumdarağı cahiresi cahiresi, kumdarağı cahiresi cahiresi. Kömək olsun xalq, kömək olsun xalq, bizə toxusun arxalıq ayarxalıq, toxusun arxalıq ayarxalıq, bizə toxusun arxalıq ayarxalıq, bizə toxusun arxalıq ayarxalıq, bizə toxusun arxalıq ayarxalıq, bizə toxusun arxalıq ayarxalıq. Ben yürürüm yana yana, aşk boyadı beni kan. Ne akilem ne divane, gel, gel gör beni aşk neyledi, derde giriftar eyledi. Gah eserim yerler gibi, gah tozarım yollar gibi, gah coşarım seller gibi, gel gör məni aşk neylədi, dərdə giriftar eylədi. Gel, gel gör. Ben Yunus'u biçarim, dost elinden avarayım, baştan ayağa yarayım. Gel, gel gör məni aşk neylədi, dərdə giriftar eylədi. Derde giriftar. İsmin titreyer, nefesimin yanında İsmin titreyer, nefesimin yanında. O şarkımı yaz, o şarkımız öte yer kuşlar dilinde. Dön sen bana, hey, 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 hey.
dön sen bana bir mevsimin yılında. Gir könlüme, könlüm kapsın çalmadan. Seni sevdim çar oldum bin derde. Sensiz ey kölme karar etmez bir yerde. Thank you.
bir yigidin qara tağ yumrusunca malı olsa, yığar, dərər, tələb eylər, nəsibindən artığın yiyə bilməz. Nəsibindən artığın yiyə bilməz. Qorqud dədəm, hey, gəldi çıxdı meydana. Dədəm Qorqud dədəm, hey, gəldi çıxdı meydana. Dədəm Qorqud dədəm, hey, nur ələndi hər yana. Dədəm Qorqud dədəm, hey, nur ələndi hər yana. Çal qopuzun şal dədəm, indən ilham al dədəm. Boy boylayıb süsünə, ürəklərdə qal dədəm. Çal qopuzu çal dedem, elden ilham al dedem. Boy boylayıp söz söyle, yüreklerde kal dedem. Dedem Qorqud dedem, hey, erenlerin var olsun. Dedem Qorqud dedem, hey, erenlerin var olsun. Ulu Türk'ün ad sanı, yer üzünde car olsun. Ulu Türk'ün ad sanı, yer üzünde car olsun. Çal kopuzu çal dedem, ilden ilham al dedem. Boy boyla yüzsüz söyle, yüreklerde kal dedem. Çal kopuzu çal dedem, elden ilham al dedem. Boy boylayıp söz söyle, yüreklerde kal dedem. Çal kopuzu çal dedem, elden ilham al dedem. Boy boylayıp söz söyle, yüreklerde kal dedem. Çal kopuzu çal dedem, elden ilham al dedem. Boy boylayıp söz söyle, yüreklerde kal dedem. Dediğim beyerenler, dünya benim, benim diyenler. Ecel aldı, yer gizledi. Fani dünya yine kaldı. Gelimli, gedimli dünya, ahır son ucu ölümlü, ölümlü, ölümlü dünya. Ahır son ucu, ölümlü, ölümlü dünya. Ay aman, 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 ay aman, aman, bugün elin hoş günüdür gözler ya. Bugün elin hoş günüdür gözler ya. Her yanda bayram sedası dur gelen. Her yanda bayram sedası dur gelen. Kuzeyinde kış kokulu dağların. Kuzeyinde
Neden bu halımı ey şuh zar edip gittin? Bu intizarı ecep intizar edip gittin. Aman zülfüne şane tokunmasın bir de. Könül evin ebedi tarumar edip gittin. Harap könlüm ışıklandı şem-i arizde. Meni gazelde gülüm şehriyar edip gitti. Meni gazelde gülüm şehriyar edip gitti. Gitti. Küller açar yazılar. Gözellerde ya naz olar. Eşke düşen aşığın sinesinde saz yine de
bahar gelir. Güzel çağım. Çox şükür var, yenə gəldik, görüşdük. İtənlərdən, bitənlərdən soruşduq. Küsmüşdük də, Allah qoysa barışdıq. Bir də görüş qismət ola olmaya. Ömürlərdə fürsət ola olmaya. Ömürlərdə fürsət ola. Çarşamba gününde çeşme başında, çarşamba gününde çeşme başında, gözüm bir ala göz kanıma düştü, gözüm bir ala göz kanıma düştü. Attım üç can okun geçti sineme. Geçti sinem, namazı temzeler.
güzelsin tabip can ben yaralı ya. Güzelsin tabip can ben yaralı ya. Dedi nişanlı ya öz cemalı ya. Dedi nişanlı ya öz cemalı ya. Sındır bu dağlarım ya. Aman aman yarım, gel gel, gözler yarım, gel gel. Aman aman yarım, gel gel, gözler yarım, gel gel. Aman aman yarım, gel gel. Azizim yar içerden, aç bağrım yar içerden. Göz diktik kapısına, çıkmaz o yar içerden. Alma attım, nar geldi. Ketan köyüne dar geldi. Kapıya kölge düştü, elə bildim, yar geldi. Kapıya kölge düştü, elə bildim, yar geldi, yar geldi. Eleme koymuşam yar tehdine. Eleme koymuşam yar. Hiç neye yanmaram, yanmam bahtine. Allah cavanları yedir ehdine. Bir kapını duyarlar, güzel kızı sevenler. Onlar gelmeden önce kardeşlerim görenler. Bir kapını duyarlar, güzel kızı sevenler. Onlar gelmeden önce babam kardeşlerim. Sabah döyüler kapı, dünyanın çok merdi var. Allah'ım ver derdi var. Ümidim teysen dedi, penceremi döyerler. Bir kapını döyerler, güzel kızı severler. Ondan gelme dalınca, kardeşlerim görerler. Bir kapını görerler, güzel kızı severler. Gelme kalınca balam, kardeşlerim görerler. Geldi baharın sedası, geldi baharın sedası. Alemi tuttu ziyası, alemi tuttu ziyası. Gelenden oruz açar güller, çiçekler yarım bahar zamanı. Gül
kalpler seven yürekler. Gelende Noruz açar güller çiçekler. Yar bahar zamanı güler seven yürekler. Hasret çekerler çalar könül rubabı. Zehmet çekerler alar zehmet sababı. Hasret çekerler çalar könül rubabı. Zehmet çekerler çalar könül rubabı. Yağar yağış yaxşılaşar meşe derede. Seven könül coşur naşar gözeli bu çay. Yağar yağış yaşınlaşar meşe derede. Seven könül coşur naşar gözeli bu çay. Gelenden Oruz, gelenden Oruz, gelenden Oruz, gelenden Oruz. Bayramlar ümüttü, bayramlar sevinçti, bayramlar sevgiydi. Her zaman azizlerim, üzünüzden sevinç, yüreğinizden sevgi, hayatınızdan ümit yok olmasın. Evinizde, ocağınızda daim yanar olsun. Ruzu bereket eski olmasın. Kazanınız her zaman kaynasın, ocağınız gür yansın. Süfrelerinizden bereket hiç vakit eskilmesin. Tongallarınız hemşe yur yansın. Yüzünüz gülsün. Yüzünüz gülsün. Canınız sağ olsun. Evlerinizden körpe sesi eksik olmasın. Amin. Bu bayram gecesinde yurdumuzun, elimizin, obamızın, vətənimizin her bir evladına su kadar saf, od kadar hərarətli, yel qədər cəsarətli, torpaq qədər əzəmətli bir ömür arzuluyuruq. Bayramınız mübarək! Kış dönüp olar bahar.
bayram akşamlarında. Göyden mehabet yağar bayram akşamlarında.